Evden çıxanda bu zikri deyin. Yadda qalsa. Təvəkkəltu aləl hayyilləzi la yamud. Bunu ürəklə deyin. Təvəkkəltu aləl hayyilləzi la yamud. Deyirsən ki, o diriyə təvəkkül elədim ki, heç vaxt ölməyəcək. Mənası budur. Təvəkkül edirəm elə bir diriyə ki, heç vaxt ölməyəcək. Ölüm yoxdur. Qudrətlidir. Dalıca deyin, la havla və la quvvete illa billah əl-əliyyə ləzim. Evdən çıxanda bunu deyin. Mən təvəkkül elədim, həmişə diri olan gücdə Allaha və ondan başqa heç kəsdə qudrət və quvvət yoxdur. Bu iki inamla çıxaq evdən, aram-aram yaşayaq həyatımızı. Lazım olan işləri də görək, dəqiqliklə görək, diqqətlə görək, amma aram görək, rahat görək. Hər iş qaydasında olanda da belə eləyək. Təkcə dar gündə yox. Təvəkkül bu deyilir ki, vay pis vəziyyətdəyim Allaha sığınım. Bəzi adamlar belədir. Vasitələr gücdən düşəndə ona deyir ki, alınmır. Buna deyir alınmır. Onda ya Allah, o ya Allah o qədər qiymətli deyil. Bəziləri hətta onda da ya Allah demir. Deyir Allah və filan kəs görək nə olur. Allahın yanında vəyə yer yoxdur. Allahın yanında vəyə yer yoxdur. Təvəkkül eləmişəm, bəs niyə qəmlisən, niyə narahatsan? Ax, görünmür çarə. Bəm, zahiri çarədədir. Sən təvəkkül eləmişsənsə, çarə ilə nə işin var? Hadisələr necə olur olsun, düzələcək. Olur ya, birdən qəmlidir, birdən yadına düşür ki, aa, filan kəs, zəng eləyim ona. Zəng elədi, o deyir, arxain ol, düzəldəcəm, şübhə başlayır üzü gülməyə. Əslində, bu isə nə zaman gülməliydi? Allah deyib gülməliydi. Yox, qəmli oturub, ay Allah, neyim, necə eləyim, birdən filan kəs yadına düşdü, üzündə bir ümid yaranır, ona zəng eləyir, o deyir, arxain ol, su içmək kimi bir şeydir, vəssalam, indi aram oldu. Allah deyir, mən bunun qədər deyildim, əvvəldən elə Allah deyib, elə aram olardın, mən elə onu istəyirdim səndən. Sənin üçün daha rahat əlli olardı. Sən mənə onun qədər inanmamsan ki, hə, filan kəs söz verdi, onu da görsən şad oldu. Sən nastrehniyon, əhval ruhiyon, kimisə sözündən asıl, əvvəldən deyir, nə Allah, ey Allah var, yadımdan çıxmışdı. O ilə aram oldu. Və bu halları din bizə təklif eləyir. Onda şad yaşayırsan, Allah yadında olanda. Şeytan aldadır, ancaq və ancaq yanlışlığa salır bizi. Allah niyə deyir Quranda, mən hər şeyə qadirəm, mənim gücüm hər şeyə çatır. Nəuzubillah, əstəğfurullah, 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 100 dəfə əstəğfurullah. Bəzi adam var, özünü tərifləyir, mən belə, Allah onun üçün deyir onu. Adam var, oturur, özündən danışır. Allahın belə bir kompleks problemi var ki, özünü düşün, mən gücləyəm filan. Onu bilirsiniz nə üçün deyir, yəni qüdrətim sənin ixtiyarındadır, inan bu qüdrət. Hey, deyirəm ki, yəni sənin qulluğundayam. Bir böyük adam deyə sənin qulluğundayam. Deyərəm ki, bir söz deyim ona. Allah kitab göndərib bəndələrini elan edir ki, mən qulluğunuzda. Getmir ona tərəf. Ona görə deyir, mən hər şeyə qadirəm, mən beləyəm. Özünü tərifləmir, özünü tanıttırır ki, arxain ol da mən varam. Mən sənin arxındayam. Onu tərifləyib, bu yandan deyir, innəmət dünya ləaybun. Bu dünyadakı oyuncaqdır. Qudrət məndədir, dünyada oyuncaqdır. Biz ciddiyə alırıq bu oyuncağı. Biz o qüdrəti ciddiyə almırıq, hadisəni ciddiyə alırıq. Oyuncağı ciddi sayırıq, qüdrəti yox, qüdrəti görmürük. Ona görə dərdlərə düşürük. Allah deyir, məni ciddiyə alır, məni. Qalan şeylər ciddi deyil. O Arif deyir ki, uşaqların ata-anasına olan inamı qədər Allah inansaydıq işimiz düzələrdir. Görmüşsünüz, 2 yaşda uşaq, 3 yaşda uşaq desin, ay Allah, sabah ruzum hardan gələcək? Dərd çəkir, yox, arxayındır. Deyir, atam var. Deyir, biz Allah o qədər arxayın deyilir ki, illər sonranın indən dərdin çəkirik. Hər çək ki, onun atası nəyə qadirdi, Allah nəyə qadirdi. Bəzi hallarda ruzu onda gəlir ki, bunu başa düşəsən. Ona görə gəlmir ki, başa düşmürsən. Hey, deyirsən, mən eləyəcəm, ay Allah, filan kəslə necə danışım, hey, vasitələrin içində itib batmırsan, bir dəfə aram ol, deyirəm, sən ne dərşi, bilirəm ki, istəsən, eləyərsən. Sonra buyur, hansı vasitənin qapısına gedim, o göstərsin, get filan kəsin qapısına. Gedirəm, amma bilirəm, amma sənin əlindədir, gedirəm. Filan kəs mənim işimə əllə eləyə bilərsən, amma fikrim onun yanındadır. O da deyir, hə, ya yox, deyirəm, hə, yaqin ki, bu vasitəni eləmək istəmədim. Bundan da incimirəm. Gedirəm başqa vasitəyə. Gedirəm, ey çalışıram, amma fikrim sənin yanındadır. Deməli, mənim işimi istədim bunun əlinə eləyəsən. Buna da təşəkkür elə,
Allah'ın da şu saf tut, rahat tut, rahat yaşa. Rahat yaşa. Ve birden təvəkkül elədim, ruzu gəlmədi. Onda deməli, məsləhət deyil. Biraz gözləyim gələr də, dünya dağılmayacaq. Biraz gözləyim gələr. Bəs birden günahlarımın cəzasına başqa məsələ. Onun üçün də istiğfar elə, tövbə elə ki, Allah düyünlərini açsın. Bu kadar dərd-qəm ki biz hayatta çəkirik, artıq dərd-qəmdir. Rahat yaşamalıyıq biz.